Demədi demə kanalına dəstək olduğuna görə Afgen Genetik Diaqnoz Mərkəzinə təşəkkür edirik. Qarpız yay aylarının ən çox yeyilən və sevilən meyvələrindəndir. Qarpızın 92%-i sudan, 6%-ı isə şəkərdən ibarətdir. C, A vitamini və beta-karotenlərlə olduqca zəngindir. Qarpız yeyəndə adətən tumlarını çıxarıb atırıq. Ancaq aparılan araşdırmalar nəticəsində qarpız tumlarının nə qədər faydalı olduğu ortaya çıxır. Bu faydaları biləndən sonra qarpızın tumlarını atmayacağınıza əminik. Bu cür videoların davamı üçün videonu bəyənərək kanalımıza dəstək olmağı unutmayın. Hələ də Demədi Demə kanalına abunə deyilsinizsə, o zaman videonun aşağısındakı abunə ol düyməsini basaraq kanalımıza abunə olun ki, yeni videolar yüklənərkən sizə bildirişlər gəlsin. Demədi Demə kanalı qarpız çəyirdəyinin möhtəşəm faydalarını təqdim edir. Qarpız tumlarının tərkibində Cucurbaktrin adlı maddə var. Qan təzyiqini aşağı salır, odur ki, təzyiqi yüksək olanlar rahatlıqla yiyə bilərlər. Bu maddə böyrək hərəkətlərinin tənzimlənməsində faydalıdır. Qarpız tumlarının tərkibində yüksək miqdarda sodium, mis, magneziyum, fosfor, dəmir, potasiyum və sink kimi dəyərli minerallar var. Bir fincan qurudulmuş qarpız çəyirdəyi bədənin bir günlük maqnezium ehtiyacının daha artıq qarşılanmasına yardımcı olur. Bundan başqa maqnezium qan təzyiqi və qan şəkəri baxımından da faydalıdır. Qarpız tumları doymamış yağlar və omega-6 ilə zəngindir. Bir fincan qarpız çəyirdəyi 600 kaloridir. Qarpız tumlarının sağlamlığı ciddi şəkildə zədələyəcək elə böyük zərəri yoxdur, amma diri-diri udmaq kör bağırsaqda problem yarada bilər. Bundan başqa, qarpız tumlarının həzminin də çətin olduğu zənn olunur. Məhz həzmi çətin olduğundan kör bağırsaqda da tıxanma yarada bilər. Ona görə də qarpız dənəsi bütöv halda deyil, yaxşı çeynənilərək yemək lazımdır. Qarpızı yeməkdən sonra yemək köpə və həzimsizliyə yol açır. Buna görə də qarpızı ac qarına və ya yeməklərdən əvvəl çəyirdəkləri ilə birgə yemək lazımdır. Belə yemək böyrəklərə və ürəyə faydalıdır. Bioloji təbabət klinikasının nəzdində fəaliyyət göstərən Afgen Genetik Diaqnoz Mərkəzində minə yaxın genetik xəstəliyin diaqnozu genetikada ən son texnologiya olan DNT ardıcıllığının sekan cihazı ilə oxunması həyata keçirilir. Uşaqlarda talasemiya, Down sindromu və digər xromosom anomaliyaları, təkrar düşüklər, inkişafdan qalan hamiləliklər, kişi və qadın sonsuzluğu, həmçinin toxuma tipləndirmə, hepatitlər və onların genotipləndirilməsi üçün bioloji təbabət klinikasının nəzdində fəaliyyət göstərən Afgen Genetik Diaqnoz Mərkəzinə müraciət edə bilərsiniz. Laboratoriyanın müasir avadanlıqlarla təchiz olunması, analizlərin dəqiq, standartlara uyğun olaraq yüksək keyfiyyətinə tam zəmanət verir.